Bu zona sakinlərinin bir qrupu üçün 26 avqust ən azı iki səbəbdən unudulmaz tarix kimi yadda qalacaq. Əvvəla, uzun illər qəzalı vəziyyətdə olan yaşayış binaları yenisi ilə əvəz olunur və istifadəyə verilir. İkincisi və ən əsası, görülmüş işlərlə ali rəhbərlik tanışlığa gələcək. Yeni yataqxana binası qəzalı vəziyyətdə olan Azərqaz QSC Bakqaz Maş Zavodunun 5 mərtəbəli yataqxanasının yerində inşa olunub. 2019-cu il noyabrın 11-də Heydər Əliyev Fondunun nümayəndələri qəzalı vəziyyətdə olan binaya baxış keçirib və sakinlərlə görüşüb. Həmin vaxt binanın qəzalı və yaşayış üçün təhlükəli vəziyyətdə olduğu müəyyənləşdirilib. Əvvəl bir mərtəbədə 3-4 hamam, yəni şərait yox idi, qaz yox idi, illərlə qaz yox idi. İşıq sayğacı, insanlar hamısı işıqla istifadə edə, yanırdı kabeli, həftələrin işıq olmadı. Fondun rəhbəri gəldi maraqlandı, gəzdi bütün mərtəbələri, baxdı, şəraitimizlə tanış oldu. Pandemiya bir dövründə, belə qısa bir zamanda belə bir şərait əhali üçün yarattı. Minnətdarlığımı bildirirəm prezidentimizə, Mehriban xanıma. Kirayə pulumuzu verdilər, yaxşı şəraitdəyib, biz heç elə şərait görməmişdik. Həm də təsdiqdilər, Allah kəmək eləyənlərin canını sağ eləsin. Hansı istərik? Sevindik, çox sevindik. 40 ildir burada yaşayırdı. Allah köməkləri olsun, Allah Mehriban xanıma kömək olsun, Allah prezidentimə, Allah onların canını sağ eləsin. Ötən ilin dekabrından başlanan işlər cəmi 8 aya yekunlaşıb və artıq yeni yataqxana 5 deyil, 7 mərtəbədən ibarətdir. 81-i 1, 14-ü 2, 4-ü 3 otaqlı olmaqla mənzillərin sayı 99-a çatıb. Bütün mənzillər fərdi kombi sistemi, ayrıca mətbəx və digər zəruri infrastrukturla tam təmin olunublar. Əvvəl uçurdu, tökülürdü, yataqxanaydı da, qazaparasının yataqxanasıydı. Çox razıyıq, çox razıyıq. Allah kömək olsun, Allah can sağlığı versin.